Salam dəyərli futbol sevərlər, dəyərli Qaraqov sevərlər, ekrana yaxın oturun. Yaxın dəqiqələrdə sizlərə Qaraqov haqqında çox maraqlı məlumatlar nəzərinizə çatdıracağam. Xatırladım ki, Qaraqov bu gün çox ağır maç var. Ferencváros klubu ilə qarşılaşsaq, Macaristan çempionu ilə Artıq bilirsiniz, Leyx və Zürix komandalarını Çempionlar Liqasından kənarlaştırmağı bacarıb Qarabağ komandası 3-cü turda ilk oyunda Tofiq Bəhramovadın Respublika stadionunda Bakı vaxtı ilə saat 20:00-da Macaristan çempionluğunu sınağa çəkəcək Qarabağ. Bu barədə oyun öncəsi bir nələr baş verir? Bu barədə sizlərə məlumat verəcəyəm. Həmçinin Neftçidən də xoş xəbərimiz var. Başaq şəhərinin oyunçusunu ə bir ili icarəyə götürüb neftçi komandası bu barədə də məlumatımız olacaq. Həmçinin Çempionlar Liqasının dünən keçirilən oyunları və bu gün keçiləcək onlarla barəsində də məlumatlar verəcəm və sonda sizə çox vacib, çox vacib ə, bir sözüm var. Ona görə hər birinizin sona qədər videonu izləməsini rica edirəm ki, sonda hər biriniz də həmin ə, məsələdən xəbəriniz olsun. Hər birinizlə həm söhbət olaq, dəyərli izləyicilər, o mövzuda Keçirəm xəbərləri sizin nəzərini, nəzərinizə çatdırmağa. Məlumatlarımız ə, sizlər üçün də maraqlı olacaq, düşünürəm. Belə ki, ilk öncə onu ə, vurğulayım ki, məlumatlara keçməzdən öncə rəqib komandanın da baş məşqçisi, daha doğrusu prezidenti ə, ə, əslən Azərbaycanlıdır. Bu şəxsin adı ə, Qabor Qubatov. Yəqin ki, Qubadov olub əvvəllər. Ə, bu şəxsin atası Azərbaycanlıdır, anası isə macardır və Hal-hazırda bu klubun prezidentidir. Artıq o Bakıdadır və oyunu izləmək üçün Bakıya səfər edib, dəyərli izləyicilər. Digər xəbərlərimizi qısa-qısa sizin nəzərinizə çatdırım, dağıtıcı olmadan, belə ki dünən artıq Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin ilk oyunlarına start verildi. Qarabağın növbəti mərhələdəki rəqib cütlüyü Şəhri və Viktoriya Pilsen komandaları qarşılaşdılar. İlk oyunda Viktoria Prezen komandası 2-1 hesabı ilə Şerif komandasını məğlub etdi, dəyərlilər izləyicilər. Ludogorets Dinamo Zagreb komandası da dünən qarşılaşdı və Mahir Əmrəllinin komandası Dinamo Zagreb Ludogoretsi səfərdə 2-1 hesabı ilə məğlub etməyi bacardı. Monaco, Fransa, PSV, Hollandiya komandaları 1-1 hesabı ilə yekunlaşdırdı oyunu. Union Belçika və Rangers komandalarının görüşü isə 2-0 hesabı ilə yekunlaşdı. Benfica İsə Midyuland da demək olar ki, darmadağın elədi. Belə ki, Benfica Midyulandın qapısından 4 top keçirməyi bacardı. Midyuland isə cəmi 1 topla bu 4 topa cavab vermiş oldu. Bu gün hansı maçlar keçiriləcək? Onla bağlı sizlərə məlumat verim. Bu gün Azərbaycan çempionu Qaraqov komandası Macaristan Ferencvárosunu qəbul edəcək. Saat 20:00-da digər bir maçda Bodø/Glimt-Shallgris matçı da keçiriləcək. Xatırladım ki, Bodø/Glimt Norveç cəlbrisi Litva klubudur. Maccabi Haifa İsrail klubu Apollon Kipur klubunu qəbul edəcək. Saat 21:00-da 22:00-da Dinamo Kiev Ukrayna. Fenerbahçənin keçmiş bir klubudur bu. Əvvəlcəki mərhələdə Fenerbahçəni məğlub elədi. 2-1 hesabı ilə ümumi hesabda qalib gəldi. Növbəti mərhələyə yüksəldi. Dinamo Kiev komandası Avstriyanın Sturm komandası ilə qarşılaşacaq. Servet Verdə komandası isə ə Ermənistanın Punik komandasını qonaq edəcək. Ümid edirəm ki, Sırbistan Divizyon komandası Puniki darmadağın edər bu görüşdə. Belə, ə, Çempionlar Liqası haqqında belə bir məlumat verdim. Dəyərlilər izləyicilər ə, qısa olaraq Neftçidən həmin xəbərin nəzərinizə çatdırıram. Neftçinin heyətində Azərbaycan çempionu olmuş futbolçu Mərciseli Şeyindən Neftçinin heyətinə qatılıb, belə ki, Başaq şəhərinin futbolçusu ilə 1 illik ə, İcara müqabiləsi bağlanıb və o 2 nömrə altında Neftçidə çıxış edəcək. Xatırladım ki, bu futbolçu 22 yaşı var, 1.86 sm boya malikdir və ə, mərkəz müdafiə müdafiəsidir. Sağ cinah müdafiəçisi kimi də çıxış edə bilər. Xüsusilə Neftçinin müdafiəsində sağ cinahlarda futbolçuların ehtiyat futbolçularında ehtiyac duyulurdu əvəzedici futbolçular çünki ə, əsas heyətdə belədir. Əgər sağ və sol جناح futbolçuları zədələnərsə, artıq onları əvəz edəcək müdafiə futbolçular ə, olmayacaqdır. Bu baxımdan görünür ki, Neftçi çox gözəl bir addım atıb və bu futbolçunu transfer edib. Neftçinin rəqibi də ə, xatırladım ki, artıq ə, Bakıya yola düşüb səbahdə Bu gün Qarabağ maçı keçiriləcək. Sabahsa Neftçinin görüşməsi baş tutacaq. Cavab qarşılaşması isə ayın 11-də start götürəcək Rapid Viyana şəhərində. Saat 19:15-dan etibarən Rapidin baş məşqçisi Ferdinand Falthoferin Bakı'da mətbuat konfransı keçirəcəyi və məşqi olacaq. Xatırladım, üstündə nəzərinizə çatdırım ki, rəqib komanda 2800 kilometr məsafə qət edəcək ə Bakıya gəlib gəlirdi ad doğrusu. Neftçinin rəqibinin baş məhcisi maraqlı açıqlama edib, Aris kimi Bakıda dağılmamağımız çox vacibdir. O bildirib ki, Aris klubu Bakılaşi görüşdə oyun taktikasını itirib və Neftçiyə qarşı çox zəif çıxış edib. Neftçi onların oyun üslubunu dağıtmağı bacarıb. Biz xüsusilə Neftçinin heyətində Legionar futbolçuların çox etkli olduğunu vurğulayan baş məcici Bakıya qələbə üçün gəldiklərini bildirib, dəyərli izləyicilər. Qarabağın rəqibindən də Qarabağ haqqında müəyyən açıqlamalar var. Futbolçular və baş məcici Qarabağ haqqında əslində ağız dolusu təriflər yağdırırlar. Bu bəzən məni qorxudur, çünki ə, bundan öncəki turlarda Leyx və Zürix komandaları çox belə loqva şəkildə danışmışdılar, açıq desək. Və Qaraqabğda oyunda nəticə ilə bunlara cavab vermişdi. Bu klub isə Qarağəyi yalnız tərifleyir. Baş məhcinin sadəcə davran jurnalistlərlə davranışı bir qədər mənə qeyri-adi gəldi. Birəs özündən razı kimi görünürdü. Neftçi Qarağabğdan da əslində çəkinmədiyini bildirib və bildirib ki, bizi burada heçincə qəna etmir. Eyni zamanda Macaristan mediasında da oxuduğuma görə, Macaristan mediyası da onlardan yalnız və yalnız qələbə gözləyir. Xatırladım ki, bu arada Qarabağ komandası da Ferencváros oyunu öncəsi son məşqinə çıxıb. Həmin məşqdən görüntüləri sizlərə təqdim edəcəm. Azərkeşlər də həmin məşqi izləyiblər. Qarabağ komandasına öz dəstəklərini bildiriblər dəyərli izləyicilər. Siz də dəstəklərinizi bildirin. Burada şərhlər bölümündən Qarabağə həmçinin bizə dəstəyinizi bildirə bilərsiniz. Fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Dəyərli dostlar, bu slayt getdiyi müddətdə sizlərlə həm söhbət olacağam bir mövzuda. Bu mövzunu sizin nəzərinizə çatdırım. Daha sonra Qarabağın heyətini müzakirə edərik dəyərli izləyicilər. Qarabağ hansı heyətlə martsa çıxmalıdır bu barada həmsöhbət olaraq sizinlə. Qısaca olaraq ə, xatırladım ki, dünən şərhlər bölümündə ə, bir ə, izləyici belə deyilir, işxənt dolu bir ə, şərh yazmışdı və bu şərhlə bağlı ə, təbii ki, məndə əsəblərim pozuldu və əslində nə qədər ədalətsiz ə, danışdığının fərqində değildi. Mən elə bir şey oyunun gedişatında 1-0 hesabıyla Belçikanın Union klubunun Rangersi məğlub etdiyini demişdim, ancaq bu şəxs özü səhv anlamışdır mənim dediyim cümləni ə, və rişxəndlərlə gülmək işarələri atmaqla həmişəki kimi səhvlərlə dolu video yazıb, sonra da təkrar yenə də gülmək işarələri atmışdır. Görünür kimsə bizdən acıqlı qalmış bir insandır bizim videolarımızda ola bilər hansısa səhflər olar. Mən demirəm, yəni insan hər birimiz səhv edə bilərik. Araştırmalar aparırıq, bəzən araşdırdığımız mövzuları götürdüyümüz mənbələrdə hətta səhflər olur. Bu səbəbdən hansısa səhflərə yol verə bilərik. Ancaq dünənki videoda heç bir səhv olmamışdı. Sadəcə həmin şəxs səhv başa düşmüşdü və ümmi şəkildə bütün videolarımıza bunu şamil edib səhflərlə dolu videolardan biri daha deyə gül gülmə şəkəldə işxəndə belə və mən də layiqili cavabını vermişdim və bundan sonra da bildirmək istəyirəm ki, dəyərlilər izləyicilər, bizim izləyicilərimiz hamısı özünü hörmət eləyən izləyicilər sadəcə var və bizim kanalımız başqa kanal, bəzi kanallar kimi hər nə yazsan onu qəbul edəcək adamlar da deyilik və bu baxımdan sizdən də rica edirəm ki, hər kəs həm mənə, həm özünüzə, bir-birinizə şərhlər yazarkən etik qaydalara riayət eləyin əgər üz üzə məni deyə bilmir deyə bilməyəcəyini sözü burada yazacaqsınızsa ondan da artıq cavabını alacaqsınız. Sizin yerinizi də təyin eləmək, yəni sizin deyəndə həmin olub şəxslərin özünə hörmət eləməyən şəxslərdən söhbət gedir. Təyin eləmək o qədər də çətin proses deyil. Sadəcə ən azından öz ətrafına, özünə hörmət edən şəxslər də sosial şəbəkə mədəniyyəti ilə istifadə etsinlər, biraz onu dərk eləsinlər şəhrlər bölümündə irad bildirəndə də hörmətlə bildirsinlər. Şəxsən bir neçə dəfə olub ki, hansısa çatışmazlıq olub, səslə bağlı, görüntü ilə bağlı və s. məsələn, irad bildirənlər olub, məsələn, bunu çox mədəni şəkildə, mən də onlara mədəni şəkildə təşəkkür etmişəm. Həmin çatışmazlıqları aradan qaldırmışıq. Daha layiqli videolar təqdim etməyə çalışmışıq. Yəni dəyərli dostlar, fikirlərinizi bir-birinizə və eyni zamanda bizim kanal əməkdaşlarına mənə hörmət çərçivəsində yazın. Hörmət bir hörmət qoyana, inanın ki, Onqat artıq hörmət qoyulacaq və bir hörmətlidir eliyənə də Onqat artıq hörmətlidir etməyi də bacarır. Niyət onun da səbəbini deyəcəm. Baxın, dəyərli izləyicilər, ekranda nə görürsüz? Stadionlar görürsüz, futbolçular görürsüz, yazılar görürsüz. Bunların hər biri əziyyətlə hazırlanır. Bu onun texniki tərəfi. Digər tərəfdən, məsələn, məlumatları əldə etmək üçün araşdırırıq. Müxtəlif saytlardan, müxtəlif mənbələrdən istifadə edirik. Günlər də bəzən vaxtımız gedir bir videonu hazırlamaq üçün. Məsələn, Qarabağın rəqibi təkcə növbəti mərhələdə Viktoriya Prezenin olması ehtimalı çoxdur. Hal-hazırda həm Viktoriya Prezen, həm də Şərif komandası haqqında ümumi araşdırmalar aparırıq və növbəti verilişlərdə bu klublar haqqında geniş məlumat veriləcək ki, Qarabağın rəqiblərini siz azərbaycanlılara, siz izləyicilərə çatdıraq. Ə, sadəcə bax bu ekranda gördüyünüz ə, məsələn hər bir futbolçu Məsələn, ayrı bir detaldır. Məsələn, bax görürsüz, bax tərəfdəram məsələn ovusun şəklini və yaxud digər istənilən futbolçu, yəni bunlar hamısı bir-bir şəkillər yüklənir, şəkillərin ətrafı təmizlənir, ekrana yerləşdirilir, yerləşdirilir, lazım olan ölçülər verilir, stadionlar, yazılar, ə, rəqəmlər və bu, bunlar hamısı beyində düşünülür, altdan keçən yazılar, yəni bir çox şeylərdir. Yəni bir videonun sadəcə bu texniki tərəfin hazırlanması bəzən günlər alır. O ki, qaldı, onun Ə, araşdırılması, analizləri. Ə, yəni dedim odur ki, bu zəhmətimizə dəyər vermək üçün şərhlər bölümündə hörmətlə ə, fikirlərinizi bildirin. Videonu bəyənməyi unutmayın, dəstəkləməyi unutmayın. Yəni hörmət çərçivəsində yazılan şərhlərə hörmət çərçivəsində cavab veriləcək. Əks tədbirdə zaten özünə hörmət eləməyən ə, şərh yazan şəxslər onsuz da kanaldan blok olunur və onların laiqili cavabı da verilmir. Sizin o yazdığınız şərhləri heç kim görmür, ancaq sizə yazılan şərtləri hər kəs görür, sizə cavab yazılan şərtlər hər kəs görür. Ona görə də mən bu mövzuda çox həssasam və sizdən rica edirəm, xahiş edirəm ki hər biriniz bir azərbaycanlı kimi bir-birinizə və mənə qarşı hörmətli olmağınızı, fikirlərinizi hörmət çərçivəsi qarşısında yazmağı sizdən rica edirəm. Mən digər bəzi kanallar kimi hər şeyi qəbul edən, hər yazını, hər belə deyək Hörmətsiz yazını qəbul edən şəxs deyiləm. Bunu hər birinizin yadda saxlamasını istəyirəm və istəmirəm ki, mənim izləyicilərimdə hansı hörmətsizliyi özlərinə qəbul etsinlər. Mənim izləyicilərimdə qoyum özünə hörmət edən şəxslər olsunlar. Eybi yoxdur. 10 nəfər olmasın, 1 nəfər olsun. Ancaq özünə hörmət edən şəxslər olsun. Biz də mərhəban şəkildə burada ə, belə deyək, Qarabağ-a xidmət edirik və yaxud ə, sizlərə xidmət edirik. Ona görə də hörmət şəklində, hörmətli şəkildə bir-birimizə yəni dəstəyə vaxt ayırdınız sizə. Bu mövzunu çox uzatmaq istəmirəm. Yəqin ki, dediyim məsələlərini başa düşdünüz. Sadəcə qısa olaraq bir də onu vurğulayım ki, bəzən izləyicilər bizim çəkdiyimiz zəhmətin sadəcə ekranda bir şəkil formasında görüb başa düşürlər. Yəni burada çox böyük əziyyətlər var, çox böyük zəhmətlər var. Bu zəhməti dəyərləndirmək lazımdır. Əgər bəyənmirsənsə, onda götürsən bir belə video paylaş, çək paylaş, görüm nə qədər əziyyət çəkdiyini onda anlayacaqsan. Yəni demək istəyirəm. Belə ə, üzrlü sayın digər izləyicilərdən ə, üzr istəyirəm, çünki dəyərlə vaxtınızı aldım. Həyatə hey, gəlin bir diqqət yetirək dəyərli izləyicilər, qısa olaraq. Bilirsiniz ki, Kadi Borges zədəlidir və bu oyunu Dadorso sarı vərəqə cəzalısı var və bu oyunu buraxacaq bu futbolçu hal hazırda ekranda gördünüz daxillaşdı, uzaqlaşdırdı onun futbolçu Kari Borges bu oyunu buraxacaq, sarı vərəqə limitinə düşüb. Digər tərəfdən Richard Almeida da bu görüşdə iştirak edə bilməyəcək, çünki o da sarı vərəqə limitinə düşüb, eyni ilə Kari Borges də eyni problemlədir. Bundan əlavə təəssüflə qeyd etməliyəm ki, Kevin Medina zədəsi ciddidir, ən azı 2 ay Qarabağın heyətində oynamayacaq bu futbolçu. Məşqlərdə də ə, xüsusən gördük ki, Ə, bu futbolçu məşqlərdə də komanda ilə bir yerdə məşq etmirdi, görünmürdü. Əngiş zədəsi ciddi olduğuna görə, zədəsinin bərpasına görə müəyyən fasilə verilib. 2 aydan sonra Kevin Medinanı yaşıl meydanlarda görmək ümidi ilə ə, növbəti futbolçular haqqında danışmaq istəyirəm. Yəni ki, qapıda yenə yəni də Şəhrudin Məhəmmədəliyev olacaq. Bu gün Ə, sağ cinahda Markovevichsiz start heyətində görə bilərik. Abas Hüseynov da həmin mövqe ilə ona əvəz edə bilər oyunun gedişatında. Maksim Medvedev yəqin ki öz yerində olacaq. Bədavi Hüseynov çox güman ki, Kevin Medinov ilə oynayacaq və yaxud Bəhloł Mustafacadəyə və Rəhil Məmmədova da şans verilə bilər. Çünki Bədavi Hüseynov da ə, Zədədən ə, ağır bir zədədən qayıdıb və zədəsini bərpa etməmək üçün yəni ki Qurban Qurbanov ona çoxda nə qədər verməyəcək bu günlərdə, ancaq hər halda start heyətində düşünürəm ki, bədavini görə bilərik. Sol جناح müdafiədə Elvin Cəfərquliyev yoxsa Tural Bayramov olacaq? Bu barədə tam dəqiq fikir söyləyə bilməyəcəm. Hər halda Elvin Cəfərquliyəyə yenə şans verəcəyini düşünürəm. Ancaq sizin fikirləriniz müxtəlif ola bilər. Şərhlər bölümündə yaza bilərsiniz Tural Bayramov yoxsa Elvin Cəfərquliyev. Dayaq yarım müdafiəsində Marko Janković və Julio Ramos və Qaraqarayev üçlüsü oynaya bilər ki, bunlardan ikisi oynamalıdır. Çox güman ki, Marko Janković və Qaraqarayev öz mövqeyində olacaq. Julio Ramon'u düşünürəm ki, Qaraqab Səbailə oyunda ilk start heyətdə meydanə buraxacaq o bu futbolcunu yoxlayıb daha sonra Çempionlar Liqasının oyunlarında ə istifadə edəcək indiki hal üçün riske gedə bilməz deyirəm qurban qurbanız çünki komandaya hələ ki uyğunlaşması e, yəqin ki az olar bu futbolçunun. Komandanın e, oturmuş heyəti var Qarağənhin təbii ki və burada e, mərkəzdə çox güman ki e, Filip Ozovici görəcək. Sağ cinahda Kadiborgesin yerində Ramin Şeydayov da oynaya bilər, Ovus da oynaya bilər. E, Leandro li, Andrade də oynaya bilər. Siz hansı fikirlərsiz bu barədə fikirlərinizi yazın Musa Qurbanovla düşünmürəm ki, şans versin bu cinah tək Qurban, Qurbanov. İsmail İbrahimli yəqin ki, start heyətində olmayacaq. Sonradan meydanə daxil ola bilər. Abdullah Zubir, Abdullah Zubir öz cinahında olacaq, sol cinahda yarım müdafiənin hücum əmili, yarım müdafiənin sol cinahında hücuma dəstək verəcək. Hücumun civri ucunda isə Vajinin olacağını düşünürəm. Siz nə düşünürsünüz? Yenə də Qurban Qurbanov Vajinə şans verəcək, yoxsa o oğlunu və yaxud Ramiz Şeylər bir start heyətdə meydanə buraxacaq? Fikirlərinizi şərhlər bölümündə yazın dəyərli izləyicilər. Sizə hörmət çərçivəsində şərh yazan, bizə dəstək olan hər bir kəsə minnətdaram. Yaxşı ki varsınız. Sizin olmazsaz belə bir xəbər olmaz. Biz də bu qədər videoların belə deyək əziyyətini çəkməyə özümüzdə enerji tapmırıq. Ona görə də sizə minnətdaram xüsusilə ə, belə deyək, hörmət çərçivəsində bizə dəstək olan, qarşılıqlı hörmət saxlayan hər kəsə minnətdaram, sağ olun, sağ qalın.